Salam, xoş gördük hər birinizi. Bugünkü dərsimiz əvəzlik bölməsidir. Əvəzlik bölməsinin testlərini izah edəcəm. Bunlar şəxs, yəlik, qaydış və işarə əvəzlikləridir. Ümumiyyətlə, əvəzlik bölməsinin qaydasını izah edərkən demişdim ki, əvəzliklər ismi əvəz edir və cümlələrdə hər bir zaman əvəzliyi düzgün yerləşdirmək üçün ismə baxmaq lazımdır. Birinci suala baxaq. Hər bir zaman nöqtələrdən sonra isim varsa demək, biz burada isimli yəlikləri götürməliyik. Variantlara baxaq. Bu isimsiz yəlikdir. Bu yəlik deyil A variantındakı. Y variantında bu da isimsiz yəlikdir deyə olmaz. Yəni, çünki isimlər işlənməz bu yəliklər. Digər isimlidir. Bu da isimlidir. Biz burada müqayisə edərkən görər ki, digər cəm isimlərlə its də cansızı əvəz edir. Ona görə də biz cümlədə nəyə baxmalıyıq? İsmimizin tək və ya cəm olmağına baxmalıyıq. Baxırıq ki, cümlədə kompaniya təkdir deyə. Demək, bunun əvəzliyi nədir? It's. Çünki bunun özü itdir və yəli its olar. Yəni, C variantı. İkinci sualda eynən isim veribdir və qarşısına nə götürməliyik? İsimli yəlik götürməliyik. Variantlara baxsaq, his ola bilər. Bu olmaz, çünki yəlik sayılmır. C variantı da ola bilər. Bu da ola bilər. İçsi qaydış da olmaz. Demək, biz burada nəyə baxırıq? İsmimizin tək və cəm olmağına baxırıq. Və ya canlıdır mı, cansızdır mı? Ona diqqət etmək lazımdır. Bu da Westminster Abbey deyirsə də cansızdır. Ona görə də biz burada hizi yox, there yox, içsi götürəcəyik. Üçüncü sualda yəliyi soruşur. Yəni, düzgün yəliyi tapmaq. Bunun üçün nə edirik? Hər bir zaman biz burada yəlik əvəzini belə bir söz görsəz, həm yəlik əvəzi, həm də isim olarsa da, onda biz nə edirik? Heç bir zaman burada hizə baxmırıq, həmişə isimə baxırıq. Daughter qız olduğuna görə, həm də yəlik verib deyə, demək she, she-nin də yəli nə idi? Her, demək C variantını götürürük. Dördüncü sualda da oxşardır. Məsələn, her-ə yox, burada sona baxırıq. Son he-di və bunun yəli his olduğuna görə cavabımız D variantı his olur. Beşinci sualda burada fault isim verib, amma burada ismi verməyibdir. İsmin qarşısında isimli, burada isimsiz əvəzliyi işlədirik. Baxaq, bunlar isimsizlərdir, çıxırıq birinci tərəfdə. Saxlayırıq, his, my, own saxlaya bilərik. İkinci tərəfdə isimsiz götürdüyümüzə görə, bu zaman biz baxırıq ki, bir dənə Y variantında isimsiz işlənib. Demək, cavabımız Y variantıdır. Altıncı sualda İsim veribdi, burada isim verməyibdi. Yəni, burada isimli, burada isimsiz yəliyi götürəcəyik. Birinci tərəfdən isimsizləri çıxırıq, ikinci tərəfdə isimliləri çıxırıq. Baxaq, burada your saxlayırıq, my saxlayırıq, my-nı çıxırıq, çünki isimlə işlənməz. Burada b ilə d də gedir, isimlə işlənməz bunlar. İkinci tərəfdə isimsizləri götürməliyik. O zaman nə qalmışdı bizdə? A ilə C qalmışdı. Baxaraq ki, isimsiz burada bir dənə my əvəzliyidir, yəni A variantı. 7-ci sualda ismə baxırıq, legs veribdir. İsmin qarşısında nə götürdük? İsimli yəlik. Baxaq variantlara, bu yəlik sayılmır. Bu isimsizdir, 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 yerdə qalır bir dənə C variantı. It's də yalnız isimlərlə işlənir, tək işlənə bilməz. 8-ci sualda əvəzliyi tapmalıyıq. Bütün cəm isimlərin əvəzliyi Z-di. Tək isimlərin əvəzi ya hidi, ya şidi, ya da itdi. Bunları unutmayaq. Polis cəm olduğuna görə əvəzi deyirlər. B, C, Y variantını saxlayırıq. İkinci tərəfdə də tək olduğuna görə biz burada tək əvəziyi götürməliyik. Məsəl üçün, burada uğru deməkdir, təkdir. Cəm əvəziyi çıxırıq, yerdə qalır himdən his. Və burada yərikdən söhbət getmədiyinə görə biz tamamlığı götürürük Y variantını. 9-cu sualda da əvəziyi, düzgün əvəziyi soruşur. Burada baxsaq, görək ki, iki nəfərdən söhbət gedir və ənd varsa cəmdir deyə dedik, cəm isimlərin əvəzliyi nədir? Z-dir. Demək, burada baxırıq ki, iki variant qalır, şəxs əvəzliyi soruşur. Çünki burada bunlar isimli yəliklərdir. Baxırıq ki, burada yəlik isim yoxdur deyə bunları götürə bilmərik. Şi də tək olduğuna görə işlədə bilmərik. Demək, qalır B-nə Y variantı. İkinci tərəfdə ya isimli götürməliyik, ya da isimsiz götürməliyik. Baxsaq, görək ki, burada İsim işlənibdir deyə, demək biz nə götürməliyik? İsimli yəlik, yəni B variantı. 10-cu sualda oxşardır. Yenə burada cəm əvəzliyi soruşur. Cin və sud iki nəfərdir deyə cəmdir. D-ləri götürüb B ilə C. Həmçinin yəlik götürə bilməli, çünki isim yoxdur burada. İkinci tərəfdə də isim veribdir deyə, demək isimli yəlik götürməliyik. O da qalır B variantı.
11-ci sualda biz keçən dərsdə qaydada dedik ki, əgər vergül varsa demək bu xitabdır. Vergül olanda da ya yourself ya da yourselves götürürük. Şəxsə baxırıq ki, yəni burada ismimiz tək və cəm oldu mağına baxırıq. Baxırıq ki, burada Mike təkdir deyə, yəni yourself götürəcəyik. Əgər başqa burada cəm isim olsaydı, yourselves götürərdik. 12-ci sualda cümlənin sonunda baxırıq ki, isim yoxdur. Demək biz burada isimsiz yəlikləri götürməliyik. Baxırıq ki, burada variantlarda bunlar isimlərdən işlənir. Bu da isimdən işlənir. Bu da isimdən işləndiyinə görə bir dənə cavabımız Y variantı qalır. 13-cü sualda oxşardı. Sonda isimsiz yəlik götürməliyik. O da bir də B variantındadır. 14-cü sualda yəlik soruşur. İsim var. Çünki qarşısında isimli yəliklər götürməliyik. İsimsizləri çıxmalıyıq. Demək burada 4-dən 5-i çıxsa, 4-dən 5-i variantlardan çıxsa cavabımız qalır 1-2-3, yəni B variantı. 15-ci sualda burada isim var, isimli, burada isimsiz yəliyi götürəcəyik. Baxsaq variantlara elə variant hansındadır? Həm birinci tərəf isimli, ikinci tərəf isimsiz. O da bir dənə burada C variantındadır. Çünki baxın, burada bunlar isimlərlə işlənir. Bunlar da isimlərlə işləndiyinə görə bir dənə C variantı qaldı. 16-cı sualda cümlənin ortasındadır. Burada da xəbər var. Çünki xəbər və sözünlərdən sonra işlənən nə idi? Tamamlıqlar. Variantlarda baxsaq görərik ki, bir dənə C variantında az tamamlığı var. Demək cavabımız C variantıdır. Şəxs əvəzliyi də cümlənin ortasında işlənməz. Yəni, başda işlənir, feil və sözünlərdən əvvəl işlənir. 17-ci sualda qaydış əvəzliyidir. Hinin qaydışı himself olduğuna görə cavabımız A variantıdır. 2-ci sualda şinin qaydışı herself, yəni B variantı. 19-cu sualda winin qaydışı ourselves, D variantıdır. 20-ci sualda cümlənin sonunda ya tamamlıq götürməliyik, ya da isimsiz yəlik götürməliyik. Baxsa variantlara bu isimlidir. Bu həm tamamlıqdır, həm də isimli yəlikdir. My isimlidir, bunu çıxırıq. Bunda çıxırıq. İç cümlənin sonunda gəlməz, yalnız isimlərlə işlənir. Yerdə qaldı her və mine. Cümlədə baxsaq görərik ki, burada isimli yəlik işlənib. Demək, ikinci tərəfdə isimsiz yəlik götürməliyik. O da Y variantıdır. Sonra 21-ci sualda feil və sözünlərdən sonra gələn nə idi? Tamamlıq. Variantlara baxsaq, bir him qalır, bir də her qalır. Amma burada ikinci cümlədə hinin adını verdiyinə görə, hi şəxsi olduğuna görə biz burada him götürməliyik. Çünki söhbət hidən gedir. Sonra 22-ci sualda Z-in qaydışı Zem sevisi olduğuna görə variantımız A qalır. 23-cü sualda dedik ki, cümlənin sonunda ya tamamlıq işlənər, ya da isimsiz yəlik əvəzliyi işlənər. Baxsaq burada him ola bilər. Me də ola bilər tamamlıq kimi, her də ola bilər. O olmaz, çünki isimlərdən işlənir. Zemdə tamamlıq da ola bilər. Demək, biz burada şəxsə, yəni ismə baxmalıyıq. Burada söhbət sistemdən getdiyinə görə, çünki dedik ki, burada yəlik yox, yəni isimdən söhbət getdiyinə görə, sistemin əvəzi şidir, şinin də tamamlığı burada nə olacaq? Her, yəni C variantı. 24-cü sualda da feil və sözündən sonra gələn nə idi? Tamamlıq. Variantlarda bir dənə burada C variantı qalır. Qalanları tamamlıq deyil. 25-ci sualda cümlənin sonunda baxa görə nə götürə bilərik? My or götürə bilmərik, their də götürə bilmərik, çünki bunlar isimlərlə işlənir. Cümlənin sonunda gəlməz. Yerdə qaldı deyirsən, her. Burada da söhbət tərcüməyə baxsaq görərik ki, deyir ki, o ev oradakı onlarınkıdır. İsimsiz yəlik götürdüyümüzə görə cavabımız qalır A variantı. 26-cı sualda qaydışı soruşur. Burada isimimiz cəm olduğuna görə dedik ki, cəm isimlərin, bütün cəm isimlərin əvəzi D olduğuna görə, demək biz burada zem servis götürməliyik, yəni D variantı. 27-ci sualda cümlədə şəxs yoxdur, feillə başlayıb. Dedik ki, feillə başlayan cümlərin qaydışı ya yourself ya da yourselves-dir. Baxırıq ki, variantda bir dənə A variantı qalır. 28-ci sualda iki tərəfdə də isim işlənmədiyinə görə hər iki tərəfdə isimsiz yəlik götürməliyik. Variantlarda bir dənə A variantı qalır. Başqa bunlar isimli işlənənlərdir deyə bunlara çıxırıq. Bir dənə qaldı A variantı. 29-cu sualda birinci tərəfdə isimli yəlik soruşur, ikinci tərəfdə isimsiz. Variantlarda baxsaq, burada isimsiz yəlik deyil, bunu çıxırıq. Burada hər iki tərəfdə isimli verib, isimsiz verib olmaz. B variantında hər iki tərəfdə isimli verib də olmaz. İkinci tərəfdə burada isimli veribdir, bizə lazımdır burada isimsizi götürmək. Bir dənə qalır C variantı, o da my hair is as dark as hers, yəni C variantı olur. İkinci tərəfdə də isimsizi götürürük.
30-cu sualda da birinci tərəfdə isimli, ikinci tərəfdə isimsizi tapmalıyıq. Variantlarda baxsa görsək, bir dənə C variantında düzgün variant var. Yəni cümlənin sonunda isimsiz burada işlənib. 31-ci sualda yenə isim var deyə dedik ki, ismin qarşısında isimli yerlik götürməliyik. Amma burada baxırıq ki, bunlar isimsizdir çıxırıq və variantlarda bunlar qalır. Demək, biz burada nə etməliyik? İsmin tək və ya cəm olmağına baxmalıyıq. Exercise cəm olduğuna görə, demək, bir dənə Y variantı qalır, cəmlən işlənən this. 32-ci sualda birinci tərəfdə isimli, ikinci tərəfdə isimsiz götürməliyik deyə variantlarda baxsaq, bir dənə burada C variantı uyğun gəlir, digərləri, çünki biri, bunlar burada isimli yerlik deyil de tamamlıqda çıxırıq, çünki ismin qarşısında biz yerlik götürməliyik, yəni isimli yerlik götürməliyik. 33-cü sualda isim veribdir burada. Demək, qarşısında isimli yerlik götürməliyik ilk öncə. Variantlara baxsaq, hamısı uyğun gəlir. Demək, biz ikinci tərəfdə qaydışı düzgün tapmalıyıq. Qaydışımız burada kimdir? Son, he olduğuna görə, yəni burada yora yox, sona baxırıq. He olduğuna görə, he-nin də qaydışı nə oldu? Himself. Himself də burada qalır. Y, bir də B variantı. Y, B variantı qaldığına görə, baxırıq ki, burada söhbət nədən gedir? Yəni, bunun canlıdır deyə, bunun tapşırığından getdiyinə görə Y variantı qalır. Does your son always do his homework himself? Yəni, Y variantı. 34-cü sualda birinci tərəfdə isimli, ikinci tərəfdə isimsiz tapmalıyıq. Variantlara baxsaq, burada bir dənə C variantı qalır, digərləri uyğun gəlmir. Bu tərəfdə isimli, bu tərəfdə isimsiz. Sonra 35-ci sualda demişdik ki, feil və söz önlərdən sonra gələn tamamlıqdır. Bu tərəfdə də isim yoxdur deyə, demək biz burada tamamlıq götürməliyik. Və burada iki cümlə veribdir. Biz indi baxsaq, variantlarda him də var, dem də var, as da var, bir də her də var. Bunları götürə bilərik. Demək biz nəyə baxmalıyıq? İsmimizə baxmalıyıq. İsmimiz burada cəm olduğuna görə, dedik ki, cəm isimlər əvəzi deydi. Demək bunun tamamlığı nə olacaq? Dem. Yəni söhbət bunlardan gedir. B variantı. 36-cı sualda oxşardı. Cümlənin sonunda feil və söz önlərdən sonra gələn tamamlıqdır deyə variantlara baxsa Y qalır. Başqa variantımız bir də B variantı qalır. It ola bilər. Demək biz burada ismimizin tək və cəm olmağına baxmalıyıq. Burada da söhbət 9 cəm isimlərdən getdiyinə görə cavabımız qaldı Y variantı. 37-ci sualda John kişi cinsi olduğuna görə he-di. He-nin də qayıdışı himself, yəni B variantıdır. 38-ci sualda burada nə götürməliyik? Qaydış soruşur. Kate olduğuna görə, Kate'in qaydışı şəxsi she-dir deyə qaydışı herself olar. 39-cu sualda cümlənin sonunda nə götürməliyik? İsimsiz yerlik. İsimsiz yerlik bir A variantı qalır, bir də D variantı, digərləri olmaz. Burada da bilməliyik ki, əgər burada my olursa, eyni şəxslərin bu tərəfdə, məsəl üçün my-dırsa, burada my-in götürə bilməliyik, çünki eyni şəxsin eyni belə deyək də isimsini işlədə bilmərik bir cümlədə. Yəni daha doğrusu bu formada olmaz. Bu da variantımız bir dənə yours qalır. Tərcümə etsək, yəni tərcüməyən daha asan tapmaq olar, amma yox, əgər tərcümədə çətini çəkirsinizsə də bu şəkildə işlədə bilərsiniz.